İyulun 14'ü Azerbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz rayonu sahəsində gedən şiddətli döyüşlər zamanı müdafiənin ön xəttində olarkən qəhrəmancasına şəhid olan general-mayor Polad Həşimov və polkovnik İlqar Mirzəyevlə vida mərasimi keçirilib. İkinci fəxri xiyabanda baş tutan vida mərasimində müdafiə naziri general-polkovnik Zakir Həsənov, Müdafiə Nazirinin birinci müavini, Silahlı Qüvvələrinin Baş Qərargah rəisi General Polkovnik Nəcməddin Sadqov, Prezident Administrasiyasının Hərbi Məsələlər Şöbəsinin Müdür müavini General Leytenant Yaşar Əliyev, Prezident Administrasiyasının Silahlı Qüvvələrlə İş Sektorunun Müdürü General Leytenant Elşad Babayev, Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov, İctimaiyyət nümayəndələri, mərhumların xidmət yoldaşları, şəhidlərimizin ailə üzvlərinə və yaxınlarına başsağlığı veriblər. Bu barədə Biqaza Müdafiə Nazirliyindən bildirilib. Mərasimdə çıxış edən polkovnik Abdullah Qurbani, general-mayor Polad Həşimov və polkovnik İlqar Mirzəyevin həyat və döyüş yolları barədə məlumat verib. Hərbi orkestrin ifa etdiyi Azərbaycan Respublikasının dövlət himninin sədaları ilə şəhidlərimiz əsgəri ənənələrə uyğun olaraq yayılım atəşləri altında son mənzilə yola salınıb. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrinin Ali Baş Komandanı İlham Əliyev mərasim zamanı telefon vasitəsilə Şəhid hərbi qulluqçularımızın ailə üzvlərinə dərin hüzünlə başsağlığı verib. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidlərimizin ailə üzvlərini və bütün mərasim iştirakçılarına şəhidlərimizin qanının yerdə qalmadığını və bundan sonra da qalmayacağını bildirib. Müdafiə Naziri şəhidlərimizin tabutu üzərindəki üç rəngli Azərbaycan bayrağını əbədi xatirə qalması üçün onların ailələrinə təqdim edib. General-mayor Polad Həşimovun qardaşı İlham Həşimov və polkovnik İlqar Mirzəyevin oğlu Elvin Mirzəyev Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevə və Müdafiə Nazirliyinin rəhbərliyinə vida mərasiminin yüksək səviyyədə təşkil olunduğuna görə dərin minnətdarlıqlarını bildiriblər. Elvin Mirzəyev atasının yolunu davam etdirərək zabit kimi Azərbaycan ordusu sırasına qatılacağına, atasının və bütün şəhidlərimizin qisasını alacağına söz verib.